Daha bir mükafat, korporativ sektörde telekomünikasiya, kabel televiziyası və internet xidmətlərinin göstərilməsində əldə olunan nailiyyətlərə görə təqdim olunur. Kaspian Telekom. Kaspian Telekom. Kaspian Telekom məhdud məsuliyyətli cəmiyyəti Azərbaycanın bank sektoruna, özəl və dövlət qurumlarına fiber optik texnologiya bazasında müxtəlif informasiya kommunikasiya texnologiyaları xidmətləri göstərir. 1997-ci ildə təsis olunan şirkət Ailə TV və Ailənet brendlərinin də sahibidir. Fəaliyyətə başladığı gündən xidmətdə yüksək keyfiyyəti önə çəkən Kaspian Telekom 2012-ci ildə korporativ şəbəkəyə qoşulmalarda yeni 3G texnologiyanı təqdim edib. Azərbaycanda ilk belə sistem olan korporativ 3G xidməti şirkətlərə uzaqda və coğrafi cəhətdən çətin keçilən yerlərdə təmsil olunduğu filialları ilə məlumat mübadiləsini təmin etməyə imkan verir və kabelin çəkilməsi məqsədə uyğun olmadığı hallarda alternativ variant kimi istifadə olunur. Bundan əlavə, əhatə dairəsini genişləndirən şirkət Azərbaycanın bir sıra rayon və şəhərlərində öz şəbəkəsini qurmuş və yeni filiallar açmışdır. Optik şəbəkənin genişlənməsi ilə əlaqədar şirkət daha bir neçə rayon və şəhərdə filiallarını açmağı planlaşdırır. Səhnəyə Kaspian Telekom MMC-nin direktor müavini Mahizər xanım Tağıyeva dəvət olunur. Şirkətimizin fəaliyyətinə bu cür böyük dəyər verildiyi üçün yəni qürur hissi duyuruq. Çox sevinirik ki, fəaliyyətimiz belə qiymətləndirilmişdir. Bundan sonra da ölkəmizin telekommunikasiyasının inkişafında daha da öz töhfəmizi vermək naminə böyük səylə çalışacağımıza əminəm. Diqqətinizə görə təşəkkür edirəm. Təşəkkür edirik. Təbrik edirik.